Qida Təhlükəsizliyi Agentliyi koronavirusla bağlı nəzarət tədbirlərini gücləndirib. Agentlikdən verilən məlumatda bildirilir ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına əsasən son zamanlar Çin Xalq Respublikasının ərazisində meydana gələn koronavirus xəstəliyi dünyanın bir sıra ölkələrinə yayılmaqdadır. Koronavirusun ilk yoluxan insanlara birbaşa heyvanlardan keçdiyi müəyyən olunub. Bununla əlaqədar olaraq Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən xəstəliyin olduğu ölkələrdən gətirilən diri heyvanlar, heyvan mənşəli məhsullar və dəniz məhsullarının digər ölkələrə girişi, xüsusi nəzarət tədbirlərinin gücləndirilməsi məsləhət görülür. Qida Təhlükəsizliyi Agentliyi Respublika ərazisinin başqa ölkələrdən keçə biləcək yolxucu heyvan xəstəliklərdən qorunması məqsədi ilə Çin Xalq Respublikasından ölkəmizə gətirilən diri heyvan, heyvan mənşəli məhsullar və dəniz məhsullarının idxalına, eləcə də zoo mağazalar və zooparklar üçün vəhşi heyvanların gətirilməsinə müvəqqəti məhdudiyyət qoyulmasını qərar alıb. Eyni zamanda nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə Çin Xalq Respublikasından gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı gömrük sərhəd keçid məntəqələrində qanunvericiliyə uyğun müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət olunub.